Son büyük protest o folkmut mut Azerbaycan Sorkali Xocalı. Fevralın 25-də Stokholmda erməni səfirliyi qarşısında həmyerlərimiz Xocalı soyqırımına ədalət aksiyası keçiriblər. Aksiya zamanı həmyerlərimizlə ermənilər arasında qarşı durma yaşanıb. Səbəb isə ermənilərin aksiya vaxtı qondarma Dağlıq Qarabağ bayrağını havaya qaldırması olub. Rədd ol! Go ahead in front! Police! Go ahead in front! Red dog! Get! Go ahead in front! Behind the son tank! Behind the son tank! Go ahead in front! Go ahead in front! Go ahead in front! Go ahead in front! Abort! Ne indi polisi? Polisi! Ben polisi! Ne indi? Ya! Ne? Bakın nerede dostlar? Bakın! Bakın bunlar ne işle meşguldu? Hangi? Bakın bunlar ne işle meşguldu? Elemeklerine. Küfür be! What the fuck you're doing here? Sertler bak, ayak altına atın. Bakın aziz dostlar, polislerin təzikiyle onları yığışdırırıq. Yığışdırdılar. Ve bizim bu hak sesimize itiraz olarak bunlar öz fitnə fəsadlarını el çəkmirlər. Unbelievable atrocities were committed by Armenians against people who have been murdered. Bugün biz bildiğiniz gibi Xocalı faciəsinin 25 il dönümünə görə buraya yığışmışdıq. Mən Rahim Tadıbbəyli. Və bugünkü tədbirimizin bir özelliği de oldu. Çağrılmamış konaklar geldi. Bu günleri hem Ermeni bayraklarıyla hem de tanınmamış ülkenin tanınmamış arazinin giydirme böyle deyince giydirme parçalarıyla geldiler ve bizim uşaqlar da bizim dostlar da tez müdaxilə edirlər. Heç nə unutulmur, heç nə yaddan çıxmır. Qarabağ heç zamanı biz unutmadık ve unutmayacağız. Ve Xocalını heç zaman unutmadık ve unutmayacağız. Ben inanıyorum ki İsveç parlamentinde de sabahları biz öz bəyannaməni təqdim edəcəyik ve İsveç Nazirlər Kabinetinin öz bəyannaməni təqdim edəcəyik. Ben inanıyorum ki bugünkü mitingimiz öz hədəfinə çatdı.